Prezident İlham Əliyev Nəriman Əli Məmmədoğlu Həsənzadənin İstiqlal Ordeni ilə təltif edilməsi haqqında sərəncam imzalayıb. Axar.az xəbər verir ki, bu barədə Prezidentin mətbuat xidməti məlumat yayıb. Sərəncamda deyilir, Azərbaycan Respublikası Konstitusiyasının 109-cu maddəsinin 23-cü bəndini rəhbər tutaraq qərara alıram. Azərbaycan mədəniyyətinin inkişafında xüsusi xidmətinə və uzunmüddətli səmərəli fəaliyyətinə görə Nəriman Əli Məmmədoğlu Həsənzadə İstiqlal Ordeni ilə təltif edilsin. Daha bir şəhidin övladı dünyaya gəlib. Redaktor.az bildirir ki, bu barədə Zəfər şəhid ailələrinə Dəstək İctimai Birliyi məlumat yayıb. Bildirilib ki, İsmayıllı rayonundan könüllü olaraq vətən müharibəsinə qatılan və Qubadlı istiqamətində gedən döyüşlərdə qəhrəmancasına şəhadətə ucalan şəhidimiz Emin Ağazadənin bugün qız övladı dünyaya gəlib. O şəhidlik zirvəsinə ucalmadan əvvəl doğulacaq körpəsinə Emilya adını qoyubmuş. Qeyd edək ki, qəhrəmanımız oktyabrın 25-də Qubadlı-Laçın yolunda şəhid olub. İsmayılın Kürtmaşı kəndində dəfn olunub. Ali Baş Komandan İlham Əliyevin müvafiq sərəncamları ilə Emin Ağazadə ölümündən sonra vətən uğrunda və Qubadlının azad edilməsi uğrunda medalları ilə təltif edilib. Rusiya Prezidenti Vladimir Putin ilə Ermənistan Baş Naziri Nikol Paşinyan arasında telefon danışığı olub. Redaktor.az-ın məlumatına görə telefon danışığı zamanı Putin və Paşinyan Rusiya, Azərbaycan və Ermənistan liderlərinin Dağlıq Qarabağla bağlı 9 noyabr üçtərəfli bəyanatının, eləcə də 11 yanvar 2021-ci il üçtərəfli sammitdə əldə olunan razılıqların həyata keçirilməsi aspektlərini müzakirə ediblər. Bundan başqa Rusiya-Ermənistan əməkdaşlığının bir sıra aktual məsələlərinə toxunulub. Azərbaycanın dinç əhalisinə qəsdən zərbə endirdiklərinə dair Sir Sarkisyanın bəyanatını bir növ hökm verilməsi kimi dəyərləndirirəm. Dinç əhaliyə qarşı müharibə aparmaq cinayətdir. Odur ki, dünya birliyi buna biganə qalmamalıdır. Ən dəhşətlisi odur ki, Ermənistanın indiki və keçmiş rəhbərləri terror törətdiklərini dərk etmirlər. Axar.az xəbər verir ki, bu sözləri politolog Yevgeni Mikhaylov deyib. Onun qənaətincə Ermənistan dinç şəhərlərinə hücumlara görə məsuliyyət daşımalıdır. Ermənistan ordusu düzgün vuruşmağı, hərbi cəhətdən düzgün qərarlar verməyi bacarmır. Onların səriştəli mütəxəssisləri olmayıb. Yüksək hazırlıq səviyyəsinə malik Azərbaycan ordusu isə bütün hücumları dəf etmək iqtidarında olub ki, qarşı tərəf bundan çox qorxurdu. Rusiyalı politolog 2-ci Qarabağ müharibəsinin yalnız Prezident İlham Əliyevin və Prezident Vladimir Putinin xoş məramı sayəsində dayandırıldığını vurğulayıb. Xatırladaq ki, Ermənistanın Prezidenti Sir Sarkisyan bu günlərdə Arm News-ə müsahibəsində Gəncənin dinç əhalisinə hücum etdiklərini təsdiqləyərək, müharibənin son mərhələsində Şuşa istiqamətində İskəndər raketi tətbiq etdiklərinə dair mötəbər məlumatlara malik olduğunu bildirmişdi. Ola bilər ki, əf qərarı Novruz bayramına çatmasın. Bu müzakirələrin yekunlaşmasından asılı olacaq. Bu müraciətlərin hamısına baxılacaq. Müsbət və ya mənfi rəy verilməlidir. Milli Məclisin deputatı Azərbaycan Prezidenti yanında əf məsələləri komissiyasının üzvü Fazil Mustafanın müsahibəsi. Əflə bağlı məsələ nə yerdədir? Əf müstəsna olaraq Prezidentin səlahiyyətində olan məsələdir. Ölkə başçısı vaxtaşırı fərman verməklə bu funksiyanı həyata keçirir. Bu məsələ bütövlükdə ciddi müzakirədən keçir. Çünki bu məsələ də insan taleyinə bağlı olan məsələdir. Əf komissiyası müzakirələrdən sonra məqsədə uyğun saydığı şəxslərin siyasını Prezidentə təqdim edir və onların bağışlanmasını tövsiyə edir. Ölkə başçısı bu siyahı əsasında və ya siyahıdan kimləri isə istisna etməklə müvafiq qərar qəbul edir. Bundan sonra isə həmin şəxslər barəsində hüquqi prosedur başlayır. Hazırda əf məsələsi müzakirə mərhələsindədir. Bu mərhələdə nəticələr hələ davam edir. Çünki çox sayda müraciətlər var. Bu müraciətlərin hamısına baxılacaq. Müsbət və ya mənfi rəy verilməlidir. Daha sonra isə Prezident tərəfindən müvafiq qərar qəbul ediləcək və kimlərin əfvə düşməsi məlum olacaq. Novruz bayramı ərəfəsində əf olacaq. Ola bilər ki, əf qərarı Novruz bayramına çatmasın. Bu müzakirələrin yekunlaşmasından asılı olacaq. Əf komissiyası ciddi şəkildə çalışır ki, mümkün qədər tez vaxtda məsələləri həll etsin. Amma insanların sayı çox ola bilər. Buna görə müzakirələr uzana bilər və əf Novruz bayramında olmaya bilər. Nə qədər məhbus əf olunacaq? Əf olunacaq məhbusların sayı ilə bağlı təqribi rəqəmlər yoxdur. Müraciətlərə hissə isə baxılır, amma konkret nə qədər rəqəmdir bununla bağlı bilgim yoxdur. Məhbuslar əf olunmaq üçün hara müraciət etməlidirlər?
Əfv olunmaq üçün insanlar Əfv Dövlət Komitəsi müraciət etməlidir. Ya prezidentə, ya birinci vitse prezidentə, ya da deputata müraciət etməlidirlər. Müraciət daha sonra Əfv Komissiyasına yönləndirilir. Komissiya müvafiq qurumlara sorğu göndərir. Onun haqqında materiallar toplanır. Penitensiar xidmətdən sənədlər istənilir. Orada həmin şəxsin davranışı, fəaliyyəti, həbsxanadakı qaydalara riayət edib etməməsi sənəddə öz əksini tapır. Növbəti mərhələdə komissiyada məsələlər sistemləşdirilir, müzakirələyə çıxarılır və səs vermə ilə rəy verilir və bunun nəticəsində qərar qəbul olunur. Novruz bayramında amnistiya olacaqmı? Amnistiya ilə bağlı hələlik heç bir müraciət yoxdur. Amnistiya aktını Milli Məclis verir. Bu maddələr üzrə vətəndaşların həbs və azadlıqdan məhrum etmə və ya başqa cəza növündə olan vətəndaşlar üçün müəyyən azadlığa buraxılması, cəzanın çəkilməmiş hissəsinin azaldılması nəzərdə tutula bilir. Bu, Milli Məclisin səlahiyyətlərinə daxil olan məsələdir. Qarabağda müharibəni Rusiya dayandırdı. Əgər müharibə noyabrın 9-unda axşam dayandırılmasaydı, aydın idi ki, noyabrın 10-unda Arayik Kartunyanı vertolyotla Bakıya aparacaqdılar. Orada onu telekameralar qarşısında oturdub əmr edəcəkdilər ki, Qarabağ ermənilərinə müraciət etsin. Axar.az xəbər verir ki, bu sözləri Ermənistanın Konstitusiya Məhkəməsinin keçmiş aparat rəhbəri Edgar Kazaryan İrəvanda fevralın 17-sində keçirdiyi mətbuat konfransında deyib. Aydın idi ki, Azərbaycan Dağlıq Qarabağın bütün ərazisi üzərində total nəzarət təmin etməli idi. Belə olan halda Qarabağda Rusiya sülh məramları olmayacaqdı. Onlar isə, yəni ruslar istənilən halda Dağlıq Qarabağda olmalı idilər, çünki bu Rusiya Federasiyasının çoxdankı istəyi idi. Bu, o halda baş verə bilərdi ki, əgər müharibə noyabrın 9-unda dayandırılsın və məhz həmin gün Rusiya onu dayandırdı. Ona görə də daha bizim Dağlıq Qarabağ üzərində nəzarətimiz yoxdur. Dağlıq Qarabağ daha ermənilərin deyil, Dağlıq Qarabağın böyük hissəsini Azərbaycanlar alıb. Rusiyalılar isə kiçik ərazini özlərinə geosiyasi problemlərin həlli üçün xilas edə biliblər, Kazaryan bildirib. Gələn məlumatların təhlili göstərir ki, 20 fevral tarixində İrəvanda geniş miqyaslı çevriliş cəhdi planlaşdırılır. Onun məqsədi və hədəfi Ermənistanın başnaziri Nikol Paşinyanın hakimiyyətdən zorla uzaqlaşdırmaqdır. Yeni Sabah Nüqtaz xəbər verir ki, bunu Rusiyalı hərbi ekspert Milli Müdafiə Jurnalının baş redaktoru Igor Karaçenko söyləyib. Ekspertin sözlərinə görə 20 fevral tədbirlərinin həyata keçirilməsi üçün ümumi xərclər təqribən 30 milyon dollar təşkil edir ki, onun da mühüm hissəsini xarici erməni diasporu və erməni mənşəli oliqarxlar vasitəsilə ayrılan vəsait təşkil edir. Sui-qəstçilərin senarilərindən biri Paşinyanın, Nikolaya Çavşeskonun 80-ci illərdə Rumıniyanın küçəsindəcə güllənənən kommunist rəhbəri taliyinə düçar etmək nəzərdə tutulur. Yəni məhkəmədən kənar tez bir cəza və yerindəcə edam. Fevralın 20-sində İrəvan küçələrinə çıxarılması planlaşdırılan etirazçı fəalları qızışdırmaq üçün sui-qəstdə iştirak edəcək bir neçə erməni media maqnatı tərəfindən cəlb olunmuş bir qrup, telegramer və bloger artıq xaricdən İrəvana gəlib. Paşinyan əleyhinə sui-qəstin uğurlu və ya uğursuz olması daha çox ordunun, Milli Təhlükəsizlik Nazirliyinin və hüquq mühafizə orqanlarının 20 fevral hadisələrindəki mövqeyindən, daha doğrusu onların başçılarının Ermənistanın hazırki başnazirinə sədaqətindən asılı olacaq. Rusiyanın mövqeyinə gəlincə, Moskva Nikol Paşinyanı mümkün siyasi fors major şəraitində konstitusiya və qanunlara əsaslanaraq qanun qaydanı təmin etmək üçün lazım addımlar atması üçün bütün imkanlara malik Ermənistanın legitim lideri hesab edir, deyə Karaçenko əlavə edib. Vaxtilə Fövqəladə Hallar Naziri Kəmaləddin Heydarovun ailə üzvlərinin rəhbərliyi etdiyi və əsasən Gilan adı ilə fəaliyyət göstərən şirkətlərin dövlət büdcəsinin böyük həcmdə vergi borcları var. Pravda.az xəbər verir ki, aparılan araşdırmaya görə Kəmaləddin Heydarovun ailə üzvlərinə məxsus olan bu şirkətlərin arasında ən böyük borc Gilan Holding MMC-yə məxsusdur. Bu şirkətin vergi borcu 607.944 manat 16 qəpik təşkil edir. Qeyd edək ki, adları qeyd olunan şirkətlərin hüquqi ünvanları və qanuni təmsilçilərinə nəzər salındığı zaman açıq şəkildə görünür ki, bu şirkətlər arasında hansısa əlaqələr var. Kəmaləddin Heydarovun övladları Tali və Nicat Heydarovlar da vaxtilə ölkənin ən böyük holdinglərindən birinin Gilan Holdingin rəhbərliyində təmsil olunub. Tali Heydarov eyni zamanda Gilan Holdingin tərkibində yer alan Qəbələ futbol klubunun prezidenti, həmçinin İngiltərədə qeydiyyatdan keçən United Enterprise
Enterprises International şirkətinin rəhbəri olub. Talih Heydərova məxsus talihheydarov.com saytında qeyd olunur ki, onun biznesinə hazırda Test Nəşriyyat Evi, Libraf kitab mağazaları şəbəkəsi və illik təhsil haqqının 12.000, 15.500 manat olduğu Avropa-Azərbaycan məktəbi daxildir. Kəmaləddin Heydərovun digər oğlu Nicat Heydərov LinkedIn sosial şəbəkəsindəki hesabında özünü hələ də Gilan Holding'in rəhbəri CEO'su kimi təqdim edir. Nicatın adına İngiltərədə qeydiyyatda olan United Express International şirkətinin rəhbərləri arasında rast gəlmək olar. Digər şirkətlərin vergi borcları aşağıdakı kimidir.